Şirin su tısbağası. Avropada tez-tez rast gəlinən şirin su tısbağası adi dəniz tısbağası kimi üzmür. Ayaq quruluşu dəniz tısbağalarının ayaq quruluşlarından fərqlidir. Çünki ayaqları üzgəç şəklində deyil, barmaqlı və dırnaqlıdır. Ayaqları həm yərməyə, həm də üzməyə yararlılışıdır. Sahib olduğu xüsusi bir sistem sahəsində dibə çökür və gəzib qida axtarmağa başlayır. Qət yeyəndir. Qidasını həssas qoxu bilmə bacarığı ilə tapır. Diblərdəki ölü balıqlarla qidalanır. Qida tapmaq üçün suyun altında uzun müddət qala bilər. Suyun içində olduğu zaman burnu ilə su ilə birlikdə oksigeni alıb ağzından verir. Sudan çıxıb adi bir vaq quşu gördükdə onu təhlükə zənn edib çəkilir. Amma quş onun üçün heç bir təhlükə törətmir. Çünki tısbağa vağın uda bilməyəcəyi qədər sərtdir. Bəs bir qunduz da ona yaxınlaşır. Lakin bu kiçik su tısbağasını gördüyü an qorxdığına görə oradan uzaqlaşır. Çünki qunduz otiyən canlıdır. Bu təsbağalar hər qış yuxuya gedir və baharda oyanır. Yuxuda olarkən üşüyərsə, dibdəki palçığı qazıb içinə girir.